40'a yakın işe götürənin iştirakı ilə əmək yarmarkası keçirilib, təfərrüatları növbəti sujetdə. Bu dəfəki əmək yarmarkasında işsiz və iş axtaran şəxslərə 900-dən çox vakant yer təqdim edildi. İşə götürənlər arasında həm dövlət müəssisələri, həm də özəl şirkətlər var idi. Vətəndaşlar çox böyük həvəslə gəlirlər və bu günləri mən düşünürəm ki, işə götürənlərlə iş axtaran və iş şəxslər ünsiyyəti nəticəsində müsabiqə keçirdikdən sonra dövlət məşğulluq agentliyinin göndərişi əsasında əmək müqavilələri bağlanacaqdır. Bu respublikada böyük şəhər və rayonlarda əmək yarmarkasının keçirilməsi nəzərdə tutulub, mütəmadi olaraq. Bakı şəhərində biz bundan sonra hər ay təqribən nəzərdə tutulub ki, belə əmək yarmarkaları işə götürənlərlə birlikdə iş axtaran iş şəxslər üçün əmək yarmarkası keçirilməsi nəzərdə tutulmuşdur. 40-a yaxın işə götürən iştirak etdiyi yarmarkada işsiz və iş axtaran şəxslərə, həmçinin Dövlət Məşğulluq Agentliyinin aktiv məşğulluq tədbirləri, layihə və proqramları barədə məlumat verildi. Tanış eləyirik, hansı vakansiyalarımız var, hansı şərtlər lazımdır hər hansı bir vakansiyaya və ondan sonra əgər namizəd uyğundursa vakansiyanın şərtlərinə, o zaman onlara geri dönüş eləyirik. İştirakçılar yaxınlaşır, maraqlanırlar, vakansiyalar haqqında məlumat əldə edirlər ki, gələcəkdə hal-hazırda olan vakansiyalara və yaxud da gələcəkdə olan vakansiyalara təcrübə proqramlarına müraciət etsinlər. Düşünürəm ki, xeyri var həm namizədlərə, həm bizə, çünki daha çox şəxslər bəlkə ola bilər kimsə sayta daxil olub məlumat əldə etməyib, lakin burada artıq canlı şəkildə biz onlara məlumatları təqdim edirik. Mərkəzi kariyera filialının nümayəndələri tərəfindən isə müraciət edən şəxslərə yerində peşə yönümlü məsləhət xidməti göstərildi. İş və peşələrə sahəsində özümə seçirəm, özümə uyğunları və o haqda da CV-lərimi yazıram, inşallah ki, çağıralar. Kim işsizsə yaxınlaşa bilər, yəni burada işlə təmin ola bilər. Özüm də öz bazardığım peşələrə uyğun yaxınlaşdım, bəzi işlərlə maraqlandım. Mən IT sahəsində təhsil almışam və indi IT sahəsində iş axtarıram. Müsbət cəhətləri çoxdur, çünki işsiz insanlar üçün, yəni onlar gedirlər, məlumatlanırlar, yəni tanış olurlar, bəlkə tanımadığı bir şirkətlər var, yəni görüb bilirlər. Mənim ən çox xoşuma gəldikdə 3 iş yeri oldu. Onlardan üçünü yəni sayıram. Biri satış mütəxəssisi, xəzinədar və kompüter operatoru. Əmək yarmarkalarının mütəmadi olaraq təşkili nəzərdə tutulur. Ayşən Cümşudova, Allahverdi Məmmədov, İqtisadiyyat xəbərləri.